Sənətkarımız Ağabey müəllimi dəvət eləyək bura. Buyursun Ağabey müəllim də bir gözəl, gözəl bəyimizi. Ağabey, uzaqda qalmayı. İyin adama nə qədər qulaq assan Allah haqq adam yorulur. Kim oğlu olsun iyi. Gerək arada bir səs də dəyişək. Sən də bu Elinovanın gözəl sənətkarısan. Beləsi var da toylarda olmamışsan. Ha, arada çox gəlmişsən maşallah. Sən ümumiyyətlə Azərbaycan sənətkarısın usta. Səni öpürəm, bağlama basıram. Sənin insanlığın, sadəliyin. Sən bizdən də həmişə söyləmişəm. Ağabey, doğrudan qonaqpərvər, gözəl dəyərli qadır. Bir dəfə ova apararsan da mənə nə olar. Öptüm səni, buyur. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Niyə çıxdıq yola biz? Dəli olub bu dəniz, bir adadır sevgimi, hər yanı xatirədir. Ay, niyə çıxdıq yola dəli olub bu dəniz, bir adadır sevgimi, hər yanı xatirədir. Qar yağır narın narın, üzü gülür dağların, bu yaşıl yamacların solanı xatirədir. Qar yağır narın narın, üzü gülür dağların, ay bu yaşıl yamacların solanı xatirədir. Niyə çıxdıq yola biz? Dəli olub bu dəli, bir adadır sevgimi, hər yanı xatirə. Niyə yanır, ay niyə yanır bu yoca, səfası var bu toyun, burada mən səfa görürəm. Səfası var bu toyun, burada mən səfa görürəm. Vəfalı dostlarını ay tazə bəy, əhdinə vəfa görürəm. Yetir muradına ilahi, burada eyləşənləri sən. Aman ey, yetir muradına ilahi, burada eyləşənləri sən, ki bunları hərə bir eşqə müftəla görürəm. Ələl xüsus bu zadanların ömrün ilahi, həmişə şad eylə. Onların vücudunu bu məclisdə vasəfa görürəm. Əzdinəm bu günə, bu bayrama, bu günə, bu günə. Ələkirəm müəllim, bizim bankə cəmatı, bank çox gözəl insanlardır. Bunlar bankə Nefçalanın həm ürəyidir, həm gözüdür. Allaha and olsun. Mən bankədə burada əyləşən insanlar bilirlər ki, mən bankədə hər bir həyətdə toyda olmuşam. Hər bir həyətdə. Bax, qarşımızda müəllimlər var. Ticarətçilər var. Din xadimimiz var burada. Bizim gözəl məktəb direktorumuz var burada. Gözəl idmançımız var burada. Banka özü də SSR-nin o vaxtki ən gözəl idmançılar yetişib burada. Burada kimlər olmayıb burada? Burada generallar yetişib. Burada Aşıq Ramiz yetişib. Bəli, bəli. Hətta Aşıq Fəna o vaxtı Lənkaran Aslara lirik masallı yazanda onda Neftçalı ilə Səlyan bir olub. Orada yazıb ki,
yazmayıb Neftçala, yazıb Bankə bir aləmdir, Səliyan gözəldir. Yəni Bankə gör nə qədər qüdrətli yer olub. Halal olsun Bankəlilərə, Bankəlləri biz çox sevirik. Baş əyirəm Bankəllərin qarşısında mənim gözəl qardaşlarım. Helal olsun. Əzinəm bu günə, bu bayrama bu günə. Ömrünüz qoycalansın. Bir belə toy düyünə, bir belə toy düyünə, düyünə, düyünə.